Salam dəyərli vətənlər, mən siyasi bloger Elnur Əliyev, diktatorlar ailəsi Nikolay Savuşenski ilə və arvadı edam günü. Zəhmət olmasa videoya baxarsınız və belə deyim mən sizə, dəyərli izləyicilər, bu gündən inşallah İlham Əliyev və Mehri Quşa olar. Bunları edam eləyərlər Domsovetin qarşısında. Biz də baxaq, krandan baxaq deyə, ya İlham. Ne oldu bak? Bizim pullarımızı yediniz taladınız. Bizim bu kadar qazilərimiz oldu, şəhidlərimiz oldu. Biz də baxıb qıraqdan gülərik. Bax bunlar inşallah ki bir gün İlham Əliyevlə Mehri Quşa bax belə edam qismət olar. Mehri Quş da belə çabalayar ki, məni zorlamayın, məni zorluya öldürməyin. Boyumu yerə soxum sizin ailə boyunuzu yerə soxum. İnşallah bir gün qoy millət qalxsın ayağa, millətdə qoy biraz damar tərpənsin. İnşallah yaxşı olacaq. Səbir olmaq lazımdır, səbirli. Səbr edən dərviş muradına ərmiş, yaxşı olar. İnşallah qoy xalqımız ayağa qalxsın. Görək də, hələ gözləyirik, xalqımızda da bir irəliləyiş yox.